Saraylardakı taxtlarda sultanlar oturur, biri gedir, yerinə digər gəlir və tarix keçdikcə də yaddan çıxıb, unudulub, tarixin səhnəsindən silinib gedirlər. Amma və lakin könüllərdə taxt quran və 100 illərlə xalqın yaddaşından silinməyən insanlar vardır. Bunlar mənəviyyat sultanlarıdır. Bunlardan birisi Sultan Baba Rüstəmdir. O 100 illər bunca, bəlkə də 1000 ildən daha çox Qubanın bünövrəsini qoyan, Quba şəhərinin İslamla şərəflənməsinə xidmət edən, elm və irfan mərkəzi yaradan, təşkil edən alimlərdən, evliyalardan birisi olub. Elə bir evliyadır ki, 1808-ci ildə Hacı Məhəmməd Çələbi Əfəndi, ondan qabaq da qardaşı Mahmud Çələbi, digər kiçik qardaşı Əhməd Çələbi, sonra Qubanın ən böyük alimlərindən Əbdürrəhim Əfəndi, Qazis Əfəndi, onlar da vəfat eləyəndə vəsiyyət eləyiblər ki, onları Baba Rüstəm Babanın yaxınlığında dəfn eləsinlər. Yəni, onlar şəriət alimləri olmağına baxmayaraq, Sultan Baba Rüstəmin böyük bir evliya olmağını biliblər və kəramətlərinə, mənəvi feyzlərinə vaqif olublar. Mövlana Cəlal Rumi Həzrətləri buyurur ki, məni torpaqlara dəfn eləyib, yerin altında zənn etmin. Mənim ayağımın altında 7 qat göylər var. Həqiqətən, bu Evliyaullah qəbrə dəfn olunursa da, amma ruhları ərşin altında, 7 qat samanın üstündə insanlara Allah-u Teala'nın nəzəri ilə nəzər yetirirlər. Çünki Haqq Teala Həzrətləri buyurur ki, Peyğəmbərimizin xəbər verməsi ilə, bəndələr fərz əməlləri, vacib əməlləri yerinə yetirməkdən başqa heç bir şeylə mənə yaxın gələ bilməzlər. Məni razı sala bilməzlər. Amma nafilə ibadətləri yerinə yetirdikcə mənə o qədər yaxınlaşarlar ki, mən onların görən gözü, eşidən qulağı, danışan dili, gəzən ayağı olaram. Bəli, Sultan Baba Rüstəm kimi evliyalar, evliyalıq məqamında elə uca məqamları əldə ediblər ki, onlar Allah-u Teala'nın feyz və bərəkətləri yağdıran, görən gözü və verən əli olublar. Sizlərin də namına 3 qul huvallah, bir Fatihə-i Şərifə oxumaq üzrə Sultan Baba Rüstəm Həzrətlərinin ziyarət etmək üçün huzuruna yaxınlaşıb. Əssalamu aleykə Sultan Baba Rüstəm Baba radiyallahu ankə və rızakə və cəaləl cənnətə məskənəkə və məhəlləkə və məvəkə hədiyyətən minnə vasilətən Fatiha.